Birinci zərbədən sonra oksigen maskaları düşdü və biz getdik salona baxmağa ki, nə baş verir. Bu momentdə ikinci oldu zərbə və təyyarə bələdçisi Zülfüqar bəy, ona xəsarət oldu, sol qolu yaralı idi. Mən də çalışdım kömək eləyim. Biz arxaya getdik, arxaya gedəndə oturdu, sağ tərəfdə otururdu, mən sol tərəfdə otururdum, kömək eləyirdim, ilkin yardım göstərdim. Bu momentdə də oradan nəsə səs gəldi, bir anlıq oldu. Biz oturdu, maskaları taxdıq, oksigen maskaları taxdıq və Hökümə xanım mənə zəng eləyirdi. Biz daima danışırdıq Hökümə xanımla, axıra kimi danışırdıq. 2 dəqiqə qalmış, zənglər kəsildi və təyyarə enməyə başladı. Qəlpələr hətta içəri belə daxil olub bəzi sərnişinlər. Bəli, amma biz artıq o zaman arxaya getdik. Çünki o biraz qabaqda oldu. Oksigen balonu da deyilənə görə partlayıb. Yox, xeyr, oksigen balonu partlamayıb, o düzgün məlumat deyil. Yəni oksigen balonu partlarsa biz bəlkə heç sağ da olmazdıq. Yəni bir də gözümü açdım, qapını açanda oradan işçiləri, Aktao işçiləri, onda gördüm ki, soruşdum ki, hardayıq. Onlar da dedilər, biz Aktaodayıq.